Burada da məhz şəhidlər ona görə bu məsələnin, bu alqı-satqının ən ali zirvəsindədir ki, insan malını canına qurban verə bilir. O nadir hallarda olar, görərsən, deyir, canıma gəlsin, malıma gəlməsin. Mən şahid olmuşam, inanın, bəzən adam narahat olur, amma mövzu elə bunun əsasında üstündədir deyə Allah bütün sürücülərimizi yol qəzasından, yaranan hadisələrdən qorusun. Maşın arzusunda olub, ala bilməyənlərə Allah bu günlərə xatir istədiyi ilə modeli maşını da qismət eləsin inşallah. Deməli, yenicə maşın alan iki gün bir nəfər tanıdığın qardaşlardan biri idi. Olur, hadisədir, hamının başına gələ bilər və hadisəni eşidib, bir təsəlli üçün, təskinlik üçün getdi ki, axı, hadisə də olub belə. Gördüm, narahatdır, deyirəm, Allaha şükür, özün sağ çıxmısan, özüvə bir şey olmayıb. Deyir, kaş ona gələn mənə gəliydi, amma maşına heç nə olmayıdı. O ayədə ki var maldan canlar, yəni adətən insan malı canına qurban eləyir. Amma az hallarda, məsələn, ömrümdə 35 ildə birinə şahid olmuşam. Çünki bizim bu elimizin adətidir də. Məsələn, birinin evi yananda, nə bilim, maşını oddananda qəza, deyir, canıma qurban. Balalarıma qurban. Deyir, tək elə balalarımın başının gözünün sadaqası, sədəqinin sadaqası olsun. Yəni, amma içərilərimizdən elələri də var ki, deyir, ona gələn mənə gəliydi. Amma deyirəm, qardaş, bu ələ gələn vəziyyətdə deyil. Sən kastelli olsaydın, çarpaylıq olsaydın, onu muzeyə qoyub baxmağın, tamaşa eləməyin nə mənası? Yəni, bəzən də insanlar bu düşüncədə olur, bu təfəkkürdə olur. Ona görə ayədə Allah Teala buyurur ki, بِأَنَّ لَحُمُ الْجَنَّةِ Ən qiymətli olan behişdirsə, behişdi sıradan bir şeyə Allah satmaz. Sıradan bir şey elə behişdə elə hər gələn rahatlıqla geçsin, belə də olmaz. Ona görə burada mal və can ən mühüm məsələdir deyə Allah burada ticari məsələlərdə buna işarət edir. Malından və canından keçməyi bacaranlar üçün qarşılığında bir ənnə ləxumul cənnə. Allah onlara nəyi verər? Behişti, cənnəti verər.